Bismillahirrahmanirrahim. 86 yaşlı Firdevs İskəndərov ayaqları tutulduğundan namazını oturan yerdə qılır. O danışır ki, hər dəfə namaz qılanda sürgün olunduğu doğma yurdlarına qayıtmaq üçün də dua edir. Axıska, məqsədi kimi tanınan türk əhali 79 il əvvəl noyabr ayında Sovet Gürcüstanının Meskhetiya Axıska bölgəsindən Mərkəzi Asiyaya köçürülüb. Qalxdıq ki, iki tənə başımızda əskər duruyor buralarından asılı şeylərlə, tüfənglərlə. Qalxdıq, biz ağlayırıq, analarımız ağlayır. Firdevs İskəndərovanın yaddaşında sürgün olunduqları 1944-cü ilin noyabrı belə qalıb. 86 yaşlı nənə o zaman yaşadıqları Varxan kəndində baş verənlərdən 79 il sonra Saatlının Varxan kəndində danışır. Sürgün olanda o 7 yaşındaymış. Həmin vaxt atası ilə əmiləri müharibədə Sovet ordusunda vuruşurmuş. O isə bacı qardaşı, anası, əmisi uşaqları, qohum qonşuları hamılıqla sürgünə göndərilib. Bu özə yüklədilər yüzləri qızım. Elə bil ki, qoyunları yüklədilər. Üst-üstə yatır qonda. Ya inanırsın. Gəliyiruq, yol tükənmir, gediyiruq, hara gedir bu xalqımız bilmir, hara götürür bizi. Getdik, getdik, Qazaxıstanın çöllərlə gediyiruq da. Ondan işdə getdik, onda tökə-tökə gediyir. Qazaxıstanda gəldilər, cəməti tökdülər ki, siz bunda töküləcəksiniz. Ondan getdik Daşkəndə, onda tökdülər. Ondan getdik Səmərqəndə, onda tökdülər. Ondan getdik bizi də Fərğanədə tökdülər. Firdevs İskəndərova danışır ki, birtəhər yerləşib acılıq əziyyət içində qışdan yaza çıxıblar. Yoncanın uclarını alır, alır, gətirirlər yoncanın. Onu doğru yerdilər, qavur yerdilər, yiyirdik. Çox adam onunla öldü kızım. Gürcüstanın Barışıq və Vətəndaş Bərabərliyi üzrə Dövlət İdarəsinin məlumatına görə sürgün edilmiş 20 minə yaxın ailə sonradan Azərbaycan, Rusiya, Qırğızistan, Qazaxıstan və digər ölkələrə köçüb. 1958-1959-cu illərdə Azərbaycana gələn ailələr Saatlı, Sabirabad, Xaçmaz və Gəncədə yerləşdirilib. Onların Saatlıda yaşadıqları kəndin adı da elə Axıskadakı kimi Varxan qoyulub. Varxan kəndinin ən yaşlı sakinlərindən biri də 93 yaşlı Köşəli Aslanovdur. Sürgün vaxtı 14 yaşı olub. O danışır ki, həyətindəki bağını, bostanını gəzəndə 79 il əvvəlki həyətlərini xatırlayır. Həllə oxşarlıq var, çox. Yaddaşındakı ən acı xatirə isə doğma torpaqlardan necə sürgün olunmalarıdır. Bizi elə sürgün elədilər ki, vaqonlarda varılan adamlar ölürdülər. İndi dəyərəm olmasın. Tuvalet bazım bir deyik, yok tuvalet. Poezin altına girirdiler. Orada tuvaletliğini indirdi. Çıkan da maşın, poez dərəbənirdi. Kışlarını apardılar. Kəsirdi apar. Ya ki belinden gedirdi təkər. Çok adamımız elən çoldu. Koca nənəmiz vardı, Səfiyyə nənə. Yükün ən təpəsində oturmuşdu belə, ağlayırdı. Belə yolu keçəndə, akadmasda yolda sim keçirmiş. Buradan ilişdi, bunu yerə tulladı, orada canı çıxdı. Atam tez onu yorğanazadla büktü, prastinaya gətirdi mən istansiyaya. O istansiyada bir yamaç vardı, orada bastırdı, Kur'an'ın adını okudu, bastırdı. O Azerbaycan'a, Saatlı'ya necə gəlib çıxmalarını belə izah edir. Çox əlləşdik biz ki, biz qayıtmaq istəyirik, bizim günahımız yoxdur. Yox, olmaz dedi, olmaz, qayıta bilməzsiniz dedi. Sonra dedik ki, biz Özbekistan'a, Azerbaycan'a gedəcək, ora bizim vətənimizə yaxındır. Ora gedəcək. Elə gəldik da buradan da hər də mən iki dəfə getmişəm kəndimə. İki dəfə vətənimi, evlərimizi uçub. Varxanın daha 2 yaşlı sakini 85 yaşlı Ayşə və 95 yaşlı Şahinaz Mürsəlovalar həm qohum, həm də rəfiqədilər. Bir də gördüm ki, anamız ağlaya-ağlaya gəlmiş. Mən o qədər də 6 yaşındaydım.
Anam ağlaya ağlaya gelende anama dedim ki, anam niye ağlıyorsun? Dedi ki, oğul bizi sürgün eyleyirler. Benim o kadar aklımda kalmış ki kızım. Aşağı düştüm, poiz durdu. Aşağı düştüm. Gördüm ki uşağımda oynuyorum, oyanıp gördüm ki poiz terpendi. Gördüm bir kişi geldi beni kucağına aldı, pencereden içeri verdi. Özü de bindi poize. O hatırlıyorum onu. Bakşa bir şey hatırlamıyorum. Anam teze doğmuştu de, uşak kızı var idi. O kız 20 gün oldu, kolunda getirdim beni. Vagonda, savukta neler oldu, ne eziyetler çektik biz o poize. Poiz miydi, neydi o? 15 gün yol geldik. Öyle eziyetler gördük. 1999-cu ildə Gürcüstan Avropa Şurasına üzv olanda Axıska türklərinin repatriasiya və inteqrasiya, o cümlədən vətəndaşlıq hüququ üçün hüquqi baza qəbul etmək öhdəliyi götürüb. 2007-ci ildə repatriasiya haqqında qanunla Axıska türklərinin bu status üçün müraciət imkanı yaradılıb. Azərbaycandakı Axıska türklərini birləşdirən Vətən İctimai Birliyinin sədri Xalid Xəllov deyir ki, qayıdış tam icra olunmur. 2007-ci ildə Gürcüstan dövlətinin qəbul edədiyi qanun çərçivəsində hələ bu günə qədər heç bir Axıska türki Gürcüstan ərazisində vətənlərinə aparılmayıb, yerləşdirilməyib. 2007-ci il qanuna əsasən Gürcüstan dövləti 494 nəfər Axıska türkinə vətənə dönmək üçün vətəndaşlıq statusu verdi. Həmin insanların da vətənə qayıtmamasının əsas səbəbi oldu ki, ailə bütünlüyü pozulmuşdu. Yəni orada bir ailədən bir nəfərə və ya iki nəfərə, beş nəfərlik ailə isə bəzən üç nəfərə vətəndaşlıq statusu verilib, amma yerdə qalanlarına verilməmişdi. İnsanlar ailə bütünlüyünü pozmadı və ona görə də həmin qanundan istifadə etmədi. Gürcüstanın Barışıq və Vətəndaş Bərabərliyi üzrə Dövlət İdarəsinin məlumatına görə indiyədək repatriasiya üçün 5841 ərizə təqdim edilib. Onlardan ailə birliyi prinsipinə uyğun olaraq 1998 nəfərə bu status verilib. Gürcüstanın Sosial Ədalət Mərkəzi yazır ki, Axıskalıların problemləri ilə bağlı Gürcüstan hökuməti sonuncu dəfə 2020-ci ildə qərar verib. Belə ki, Gürcüstan qanunvericiliyinə uyğun olaraq 5 tələbənin repatriant statusu alması və ailə təhsillərinin tam maliyyələşdirilməsi qərarı verilib. Mərkəz bildirir ki, Axıskalıların vətəndaşlıq almaq məsələsi bir yana, sosial problemlərinin həlli, məskunlaşan kəndlərin infrastrukturunun yaxşılaşdırılması, təhsilin inkişafı, yaşayış sahəsi ilə bağlı tələblər yerinə yetirilmir. 86 yaşlı Firdevs İskəndərov isə bir gün dualarının qəbul olacağına inanır.